Nərmin xanım, bəli. Bəli. İşitdiyimə görə Sevda xanımdan siz yaxınsınız, hə? Sevda xanıma nə dəxli var ki, buram? Bilirsiniz, bilmirəm, bilirsiniz ya yox. Hal-hazırda mən onu müalicə edirəm. Amma onun sizin Ayaz doktorundan keçmiş münasibətləri, ailəsində olan söz-söhbətlər hələ də mənə qaralına qalır. Halbuki bugün Sevdanın bu vəziyyətə düşməyinin əsas səbəbi əminəm ki, bu hadisələrdir. Mən düz başa düşün. Baxmayaraq ki, mən Sevdanla təzə tanış olmuşam. İnanın, o mənə çox yaxındır. Amma mən qorxuram ürəyim onu açmağa. Biraz ehtiyat edirəm. Deyirəm, bəlkə... Doktor, siz... Sevdanı soruşmağa mənim canımsınız o da, hə? Mənə dedilər ki, siz yaxın rəfiqəsiz. Ona görə fikirləşdim ki... Siz başa düşmürəm, Sevdanın kimliyini bilmirsiniz ya mənim kim olduğumu, məni tanımırsınız. Başa düşmədim. Necə, nə demək istəyirsiniz ki? Rauf doktor, nəzərinizə çatdırım ki, Sevda mənim qardaşım Ayazın keçmiş həyat yoldaşı olub. Mənim də gəlinim. Utanmırsınız siz mənim gəlinimi məndən soruşmağa, hə? Onunla məndən maraqlanırsınız siz. Mən bunu bilmirdim, üzr istəyirəm sizdən. Və bir də siz nəzərinizə çatdırım ki, bundan sonra mənim nə Sevda adlı qohumu, nə də iş yoldaşım yoxdur. Belə bir həkim tanımıram mən. Vəssalam. Mən nə elədim?